Mən Xəlilova Rəhilə, informatika resurs şöbəsinin müdiri. Bu gün sizlərə kiçik virtual oxucularımızı təqdim edirəm. Mən Əliyeva Rəqəyyə, 4-5 sinif şagirdi. 1941-1945, 9 may. Yeni tarix yazdılar, qəhrəman adlarından. Ellər dastan oxudu. Tarix yazanlarından ürəyim çırpınmaz, nəbzim döyünməz. Mənim siz tək dayağım olmasa, kiçik bir zəfər də üzümə gülməz. Böyük qələbəyə inam olmasa. Mən Hüseyinli Nicat, 4-5 sinif şagirdiyəm. Zəfər bizimdir bizim. Qəlbimiz dönür dağa, yollar bizi aparır, gedirik qələbəyə. Bizimdir qələbə, bizimdir vətən, hər igid oğlunun adıdır əsgər. Hürriyyət yolunda, vətən uğrunda, şərəflə, qeyrətlə öndədir əsgər. 4-5 sinifinin şagirdi Məmmətli Zəhra. Vətənin dar günündə xalq yumruq tək bir oldu, azad oldu, torpaqlar, birlik, qələbə çaldı.